yapmaram ki. Ürəyimi ləşək-ləşək qoparıram. Bu həyat bizə də nə vaxtsa güləcək, gülməyəcək deyə. Üzülmürəm ki. Özümdən nağıllar uydurub, sonunda düşəcək o üç almanı gözləyirəm. Düşəcək, düşməyəcək deyə. İncimirəm ki. Qəlbimin sınan yerlərini ümidlərimlə yamayıram. Bitişəcək, bitişməyəcək deyə. Ağlamıram. Ağlamıram ki, gözümdən meyvəsini dərirəm qəlbimdəki dərd ağacının və səssizcə gözləyirəm yenə də. Yenə də bitəcək, bitiləcək deyə. Yaşamıram ki, arzularımı toplayıram, çıxıram. Günlərimi vururam, bölürəm, yerdən nəsə, yerdə nəsə qalacaq, qalmayacaq deyə. Ölmürəm ki. Nəfəs-nəfəs tükənsəm də, gündə 100 yol büdrəsəm də, günəşmə boylanıram. Doğacaq, doğmayacaq deyə. Dəli kimi sevənlər də var bu dünyada. Elə hey gözləyərlər, uzanan əllərini sevdikləri nə vaxtsa tutacaq, tutmayacaq deyə.